son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Oruzov müavinini vəzifədən azad edib. Publikası xəbər verir ki, başçının müavini Sosial-İqtisadi İnkişafın Təhlili və Proqnozlaşdırılması Şöbəsinin müdürü Kənan İbrahimov vəzifəsindən azad olunub. Həmin vəzifəyə hələlik təyinat olunmayıb. Qeyd edək ki, Kənan İbrahimov müavin vəzifəsinə bu ilin avqust ayında təyin edilmişdi. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı üçtərəfli bəyanata əsasən, Kəlbəcər rayonu təhvil verməli olan erməni tərəfi ətraf mühitə zərər vurmağa davam edir. Axaras xəbər verir ki, ermənilərin Kəlbəcərdə meşə ərazilərinin yandırması faktı ilə bağlı növbəti video yayılıb. Rayonu təhvil vermək öhdəliyi üzərinə götürən erməni tərəfi ekoloji terrora əl atır. Burada yaşayan ermənilər nəinki mülki obyektləri, eləcə də meşə sahələrini yandırır. Bu isə bölgənin ekoloji balansına, flora və faunasına ciddi təhlükə yaradır. Ağdamda Rusiya sülh məramları ilə erməni hərbi qüvvələri arasında atışma baş verdiyi haqda məlumat yayılır. Ağaraz xəbər verir ki, bu barədə Rusiya Telegram kanalları yazır. Məlumatlara görə erməni hərbi birləşmələri təslim olmaqdan imtina edirlər. Bir neçə hərbi birləşmə komandiri baş terrorçu Aray Qarturyanın iştirakı ilə Rusiya sülh məramlılarının komandanı Rüstəm Muradovla danışıqlar aparır. Erməni komandirlər şərti irəli sürürlər ki, Paşinyanın imzaladığı kapitulyasiyayı tanımırlar. Onlar Qarabağın müstəqilliyinin tanınması tələb edirlər. Əks təqdirdə istənilən ordu ilə döyüşəcəklərini deyirlər. Ermənistanın 2016-2019-cu illərdə Suriyaya göndərdiyi silahlar Rusiyaya qarşı istifadə edilib. Axaras Türk mediasına istinadla xəbər verir ki, bununla bağlı şok sənədlər Ermənistan Müdafiə Nazirliyindən mediaya ötürülüb. Belə ki, söz gedən ağır texnikalar Suriyada Rusiyaya qarşı döyüşən terror qruplaşmalarına verilib. Qeyd edək ki, bu Ermənistanın terrorçularla işbirliyini göstərən ilk hal deyil. Erməni terroru illərdir ki, bəşəriyyətin bəlasına çevrilib. Şimali Kipr Prezidenti Ersin Tatarın Azərbaycanın zəfəri ilə bağlı qardaş ölkəyə səfəri olacaq. Redaktoras xəbər verir ki, bu fikri Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Şimali Kipr Türkiyə Respublikasının quruluşunun 37-ci il dönümü ilə bağlı Kiprin ərazisi olan Qapalı Maraşın açılışındakı çıxışı zamanı səsləndirib. Erdoğanın sözlərinə görə, Ersin Tatarın bu səfəri Azərbaycana dəstək məqsədlidir. Recep Tayyip Erdoğan Şimali Kipirdən Azərbaycana salam göndərərək deyib, Azərbaycandakı qələbələrin şahidi oldunuz. Sən Azərbaycanımız 28 ildir Ermənistan işğalında olan torpaqlarını 44 gündə geri aldı. Hazırda onlar öz torpaqlarına yavaş-yavaş dönməyə başlayır. Bizlər bir ürək bir diləş olduğumuz müddətdə öhdəsindən gələ bilməyəcəyimiz problem olmayacaq. Bizi bu şərəfi günlərə gətirən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Rusiyanın Fövqəladə Hallar Nazirliyinin 30 nəfərlik operativ qrupu Dağlıq Qarabağ əhalisinə yardım göstərmək üçün Moskva yaxınlığındakı Zhivovskaya hava limanından uçub. Redaktoras xəbər verir ki, bu barədə Rusiyanın Fövqəladə Hallar Naziri Yevgeni Zintsev məlumat yayıb. Mərkəz aparatın mütəxəssislərindən ibarət operativ qrup vəziyyəti yerində qiymətləndirəcək və mülki əhaliyə lazımı kömək göstərməsi üçün gələcək tədbirləri koordinasiya edəcək. Ümumilikdə 30 nəfər göndərilib, deyə nazir bildirib. Bundan əlavə Nazirliyin xilas etmə mərkəzlərindən 150 nəfərlik xüsusi qrup və 20 texniki hazır vəziyyətə gətirilib. Yerli əhaliyyə tibbi yardım göstərmək zərurəti olacağı təqdirdə Fövqəladə Hallar Nazirliyi Aeromobil hospitala göndərməyə hazırdır. Ermənistanın paytaxtı İrəvanda Baş nazir Nikol Paşinyana sui-qəsd iddiası ilə saxlanılan Aşot Minasyan və digərlərinə dəstək məqsədi ilə keçirilən aksiya başa çatıb.
Axaraz xəbər verir ki, bu barədə RİA Novosti məlumat yayıb. Şinqavit rayon məhkəməsinin qarşısına toplaşan 100-ə yaxın insan ərazini tərk edib. Qeyd edək ki, Ermənistan Milli Təhlükəsizlik Xidmətinin Paşinyana qarşı sui-qəsdin qarşısına aldığını bildirmişdi. Sui-qəsdin iştirakçıları arasında erməni könüllü döyüşçülərinin rəhbəri Aşot Minyasyanın da olduğu iddia edilirdi. Rusiya sülh məramlıları Dağlıq Qarabağda cənub və şimal məsuliyyəti zonalarının hər birində 9 müşahidə postu yerləşdirib. Publikas xəbər verir ki, bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, 10 noyabr 2020-ci ildən etibarən Qarabağda Laçın dəhlizində 7 müvəqqəti müşahidə postu qurulub. Dünən 15-ci əhali aiddə motatıcı briqadanın bölmələri tərəfində şimal məsuliyyət zonasında müşahidə postlarının qurulması tamamlanıb. Nazirlikdən bildirilib ki, hazırda Rusiya sülh məramlıları cənub və şimal məsuliyyəti zonasının hər birində 9 müşahidə məntəqəsində Qarabağda atəşkəsin gözlənilməsinə nəzarət edirlər. Uzaqda oturmuşsunuz, siz məndən qorxursunuz yoxsa məni sizdən qoruyurlar? Publikası RİA Novosti istinadən xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin, Müdafiə Nazirliyi və Müdafiə Sənayesi Kompleksi rəhbərləri ilə izlası zamanı kreslonun digərlərindən uzaqda yerləşdirilməsi ilə bağlı zarafat edərkən deyib. Prezidentin bu sualına cavab verən Rusiyanın Müdafiə Naziri Sergey Shoigu, Vladimir Vladimirovich, biz sizdən qorxuruq deyib. Bildirilir ki, Vladimir Putinin kreslonun bir qədər aralıdan yerləşdirilməsi koronavirusla əlaqədar olub. Bugün cəbhə bölgəsində onlarla videoya baxdım. Uşaqlar, haqlısınız. Yerevanda sizi gözləyirəm. Hasarın altında ulayanlarla məsələlərini bir dəfəlik həlli üçün sizinlə qürur duyuram. Publikas bildirir ki, bu qeydləri bir neçə saat əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan tərəfindən Facebook səhifəsində yerləşdirilib. Ermənistanın müxalifətçi şərhçiləri bəyan ediblər ki, məhkəmələrdə siyasi rəqiblərinə qarşı mübarizədə uğursuzluğa düçar olduğuna görə hökumətin başçısı özünə sadiq hərbi birləşmələri Yerevana çağırıb. Qeyd edək ki, bundan əvvəl Ermənistan məhkəmələri istintaq orqanlarının müxtəlif liderlərinin cinayət məsuliyyətinə cəlb edilməsi barədə qərarlarını ləğv ediblər. Erməni müxalifətinin fikrincə, bu vətəndaş müharibəsində doğru ilk addımdır. Hökumət başçısı narazı insanları və müxalifəti ordunun siyasi proseslərə müdaxiləsi ilə hədələdiyi üçün.